Avikom ağıllı avtobus həlləri. Təhlükəsizlik, nəzarət və texnologiyanın bir araya gəldiyi bu sistemlərlə avtobuslarda tam müşahidə və idarəetmə mümkündür. Salon və sürücü kabinəsində yerləşən yüksək keyfiyyətli kameralar vasitəsilə real vaxt görüntüləri izlənilir. Sürücü davranışları analiz olunur, qəfil əyləc, sürət pozuntusu və diqqətsizlik dərhal qeydə alınır. GPS izləmə və marşrut təhlili ilə hər bir nəqliyyat vasitəsinin yeri və hərəkət tarixi daim nəzarətdədir. İki tərəfli audio əlaqə sayəsində dispetçer sürücü ilə birbaşa əlaqə saxlaya bilir. Bu isə operativ müdaxilə və sürətli qərarlar deməkdir. Süni intellekt texnologiyaları sərnişin axınını və sayını avtomatik olaraq izləyə bilir. Bütün görüntülər təhlükəsiz şəkildə arxivlənir və istənilən an əldə edilir. Siz də nəqliyyat vasitənizi eyni səviyyədə qoruma altına ala bilərsiniz. Avikom ilə əlaqə saxlayın, nəqliyyatınızı ağıllı və təhlükəsiz idarə edin.